Xalq artisti Bilal Əliyev. 30 ildən çoxdur ki, o Azərbaycan musiqisini böyük həvəslə, coşquyla dünyanın müxtəlif ölkələrində təbliğ edir. 60 yaşın astanasında müğənninin keçdiyi ömür yoluna boylandıq. Mənim də həyatım uşaqlıqdan əziyyətlə keçibdi. Böyük zəhmətlə gəlib çıxmışam bu yerlərə. Bilal Əliyev keçmişindən heç yerdə eşitmədiyiniz açıqlamaları bizə etdi. Mənim həyatımda əlbəttə çox ağır itkilər oldu. Yaşa millət atası, Heydər Əliyev yaşa, millətinlə baş başa, adın çəkiləcəkdir, Azərbaycana qoşaq. Öndəmizin vaxtında həmişə onun qarşısında çıxış eləyəndə ağ kostyum geyinirdim əynimə. Ulu öndərimiz dünyasını dəyişən gündən o ağ kostyumu çıxardım. Şifonyerdən asmışam, indiyə qədər əynimə geyinməmişəm. Bilal Əliyevin həyatı asan keçmədi. Bacım anamdan əvvəl dünyasını dəyişmişdi. O qəzada olmuşdu. 28 yaşında qəzadan rəhmətə getmişdi. 3 uşağı qalmışdı. Doğmalarının vaxtsız gedişi müğənniyə ağır zərbə oldu. Dünyalar qədər sevdim, mən dünyaya gətirən anamı itirdim. Bağla verə bilməz balanın qadın, ana sən dünyadan doydun, məndən doymadın, oğluma yalışdın, közümə yaldın, mənə məndən atı yalanım ana. Ayaqlarımı qucaqlayırdım, öpürdüm. Mənə tez-tez deyirdi ki, ay Bilal, bəsdir də, atam mənə əmanət elədi, bacı qardaşımı mənə əmanət elədi, dedi ki, sən bilirəm ağıllı oğlansan, mən bilirəm bütün işlərin öhdəsindən gələcəksən. Ana və bacısını, iki qardaşını itirən Bilal Əliyevin taleyin hökmünə boyun əyməkdən başqa çarəsi qalmadı. İkinci qardaşım birinci qardaşıma görə çox fikir elədi. Qan qardaşı olmağına baxmayaraq, həm də dost idilər bir-biri ilə. Dost olduqlarına görə də onun itkisi buna ağır təsir elədi. Sənətçinin hər iki qardaşı 44 yaşında bu dünyadan köçdü. Həkimə getməkdən boyun qaçıran qardaşları ilə bağlı onun özünə bağışlamadığı məqamlar var. Belə olacağını öncədən bilsəydim, mən onları məcbur edim. Elə o gündən gözyaşı, sonsuz məyusluq və peşmanlıq hissi ona yoldaş oldu. O qədər fikir elədim ki, artıq cüzi də olsa bədənimdə şəkər əmələ gəldi.